Əli bəy, sessiyanın keçirilməsi prosesi ilə bağlı fikirlərinizi bildirərsiniz, müşahidə etdiyinizdə necə dəyərləndirirsiniz? Yəni, bu bir nümunədir, yəni, kifayət qədər demokratik bir seçkilər, azad bir seçkilər oldu. Seçkilər müşahidəçilərin gözü qarşısında, jurnalistlərin nəzarəti altında keçirildi. Seçkilərin nəticəsindən də razıyam, çox yaxşı nəticələr oldu, nəticələri də müsbət dəyərləndirirəm. Və mən düşünürəm ki, bu partiya iki bir seçkidir. Burada qaliblər olur, amma məğlublar olmur. Biz bundan sonra da birlikdə, yəni burada mənə aponentlik etmiş şəxslərlə, onlara səs vermiş şəxslərlə də birlikdə Müsavat Partiyasının hədəfləri uğrunda mübarizəmizi davam edəcək. Və seçkilərdə namizədlərin qeyd etdiyi iradlarla bağlı yəqin ki, müzakirələr gedəcək. Müzakirələr olacaq, ayın 19-una Müsavat Partiyasının məclisinin toplantısı təyin olunub. Həmin məclisin toplantısında bu məsələlər və digər məsələlər müzakirə ediləcək. Ümumiyyətlə, Azərbaycanda bu bir ilk idi ki, hər hansı bir partiya ilk dəfə canlı yayımlarla seçki keçirildi və seçkini müşahidə etdirdi. Deyil, biz ötən qurultayımızda da Müsavat Partiyasının 2014-cü ildə keçirilən 8-ci qurultayında da belə seçkilər keçirmişdik. Bu ikincidir, amma mənə gəlir ki, hər halda mənim ilkin rəyim bundan ibarətdir ki, bu dəfə ötən seçkilərdən daha mükəmməl oldu. Təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirik.